hər vaxtınız xeyir olsun. Həftənin əsas iqtisadi hadisələrinin təhlili ilə biznesmen efirdədir. Əvvəlcə anonslara nəzər salaq, daha sonra təfərrüatlara keçərik. Gəlir bəyannaməsi ilə bağlı 8 ildən sonra yeni xəbər var. Vergilər Naziri maliyyə missiyasına hədədir. Bu banklar da öz sosial məsuliyyətini dərk etməlidir. Prezidentin banklara xəbərdarlığı vəziyyəti dəyişəcəkmi? Maşın bazarı çökür. Vəziyyətdən çıxış yolu nədir? Bu həftə iqtisadi xəbərlərlə zəngin oldu. Prezident İlham Əliyevin sədrliyi ilə keçirilən və regionların inkişafı proqramlarının icrasına həsr olunan konfransda dövlət başçısı mühüm açıqlamalar verdi. Onun xüsusi diqqət çəkdiyi məsələ kənd təsərrüfatı və ölkənin ərzaq təhlükəsizliyi idi. Burada isə prezident əldə olunan uğurlarla yanaşı problemlərə də yer ayırdı. İlham Əliyev məmurların fermerləri aldatmasına son qoymağı tapşırdı. Mən keçən dəfə də bir il bundan əvvəl bu barədə danışmışam, bugün də məcburam bu barədə öz fikirlərimi bildirim. Burada biz şəffaflığa nail olmamışıq, şəffaflıq təmin edilmir və burada oturanlar bilirlər nəyə görə şəffaflıq təmin edilmir. Bu mənim son xəbərdarlığımdır. Dövlət başçısının bu ciddi iradı kənd təsərrüfatı istehsalçılarına subsidiyaların verilməsi ilə bağlı idi. Prezidentin sözlərinə görə bu sahədə müəyyən irəliləyişlər əldə olunsa da görülməli işlər hələ çoxdur. İlham Əliyev subsidiyanın verilməsində şəffaflığı təmin etmək üçün tam şəkildə nəzarət uçot sistemi yaradılmasını və bu məqsədlə yeni sərəncam imzalanacağını deyib. Fermerləri dinlədikdə isə prezidentin hiddətlənməsinə kifayət qədər əsas olduğunu görürük. Dövlət tərəfindən fermerlərə subsidiyaların verilməsində əsas məqsəd onların bu sahəyə marağını artırmaq olsa da bəzən əksinə olur. Əkinçilər bürokratik əngəllərdən bezərək ümumiyyətlə kənd təsərrüfatından uzaqlaşır. Bəzən vəsait gec verildiyindən fermerlər həmin puldan ümumiyyətlə istifadə edə bilmirlər. Əkini qutarır, piçini qutarır, ondan sonra başlayırlar, bunu nə vaxtsa sentyabr oktyabr aylarında. Bu da insana ləngidilir, çox ləngidilir, vaxtından gec verilir. Elə adımlar var, özüm piçində işləyirəm, nisiyə verirlər, nisiyə pişdirirlər, imkanı yoxdur verməyə pulunu. Bunu vaxtında verir, qoy cəmat da vaxtında işini görsün də. Yazılıbdır, indi taxıl piçindəcəklər yazılıb, bu pullar. Bu eləcə yazılıb gedib. Cəmat səpib də, suluyub da, lazımı qaydada ona qulluq deyilib, amma bu puldan hələ bir əsər eləməti yox. Ekspertlər isə təklif edirlər ki, subsidiyalar verilərkən məhsulun keyfiyyətinə diqqət yetirilməlidir. Belə olduqda, ölkənin ərzaq buğdasına olan tələbatını da tam şəkildə ödəmək mümkün olar. Çalışmaq lazımdır ki, birinci, ikinci, üçüncü sinif buğda yetişdirən fermerlərimiz fərqli şəkildə subsidiya alsınlar. Daha deyək ki, çox faizlə subsidiya alsınlar. Bunu həyata keçirmək üçün həmin dövlət taxıl fondunun deyək ki, hansı şirkətlərdən işləyir, onların vasitəsilə bu mexanizmi həyata keçirmək mümkündür. Bütün bu problemləri həll etməkdə əsas məsuliyyət isə Kənd Təsərrüfatı Nazirliyinin və yerli icra orqanlarının üzərinə düşür. Bu sahədə nöqsanların olduğunu etiraf edən Kənd Təsərrüfatı Naziri, prezidentin tapşırıqlarından sonra subsidiyaların verilməsi qaydasının dəyişdirilməsi ilə bağlı prosesə başlanıldığını deyir. Cənab Prezident özü də qeyd etdi ki, bu nöqsanlar halalarda yol verilir və tədbir ki, tərəfimizdən aidiyyəti tədbirlər görülür ki, bu subsidiyaların həm yerinə çatdırılması, ünvanına çatdırılması mexanizmini təkmilləşdirək, həm də onun üzərində nəzarəti gücləndirək və prosesə də biz artıq başlamışıq. Xatırladaq ki, kənd təsərrüfatı məhsullarının istehsalçılarına subsidiyalar ölkə başçısının sərəncamı ilə 2007-ci ildən verilir. Hazırda fermerlərə subsidiyalar ildə 2 dəfə, bir dəfə yanacaq və sürtkü yağlarına görə, ikinci dəfə əkin sahələrinə görə verilir. İstifadə olunan yanacaq və motor yağlarına görə 40 manat, buğda istehsalçılarına isə əlavə olaraq hər hektara görə 40 manat subsidiya verilir. Ölkədə kreditləşmə sahəsində baş verən proseslər də dövlət başçısının diqqətindən yayınmayıb. Prezident İlham Əliyev bu məsələyə xüsusi toxunub və banklara bəzi tövsiyələr verib. Hazırda ölkədə bank sektorunun sürətlə inkişaf etdiyini deyən dövlət başçısı kredit siyasətini dəyişməyin vaxtı çatdığını deyib. Prezident İlham Əliyev qeyd edib ki, dövlətin də dəstəyi ilə son illərdə bank sektoru sürətlə inkişaf edib. Banklar böyüyüb və güclənib. İndi artıq kredit siyasətini dəyişməyin vaxtıdır. Yenidən qurulub. Bankların funksiyalarından biri də ondan ibarətdir ki, ölkə iqtisadiyyatına daha da böyük təkan versinlər. Xüsusilə dövlət də
bank sektorunun inkişafına büyük destek verir. Banklar da öz sosyal məsuliyyətini dərk etməlidir və iqtisadiyyatın real sektoruna kredit şəklində daha çox vəsait ayırmalıdırlar. Prezidentin bu xəbərdarlığını zərur edən səbəblər var. Belə ki, son vaxtlar kredit qoyuluşlarının içərisində istehlak kreditləri sürətlə artır. Hazırda bankların verdiyi 15,4 milyard manatlıq kreditin 6,2 milyardı və ya 40%-i sadəcə istehlaka yönəlib. Yəni bu vəsait ona alana qazanç gətirməyib, istehsal yaratmayıb, sadəcə xərclənib. İstehlak kreditini götürən Azərbaycan vətəndaşı da gedib xaricdə istehsal olunan malları, məhsulları alır. Yəni bura həm avtomobil daxildir, həm məişət texnikası daxildir, həm tokimobil telefonu və s. Deməli, bizim banklar krediti verir ki, bizim vətəndaşlar xarici istehsalçıların biznesini daha da inkişaf etdirsinlər. Məhz buna görə hesab olunur ki, bankların yerli iqtisadiyyata təkan verməsi yalnız biznes kreditləri ilə mümkündür. Banklar isə biznesin kifayət qədər riskli olmasını əsas gətirirlər. Əgər vətəndaşa verilən kredit qaytarılmadıqda bu 1000-5000 manatlıq itki deməkdirsə, biznesdə 100 minlərdən söhbət gedir. Banklardan bildirirlər ki, biznes sahəsində mövcud olan korrupsiya, inhisarçılıq meyilləri iş adamlarının aldıqları krediti geri qaytarmaq şansını sual altında qoyur. Deməli, problemin həlli də kompleks tədbirlər tələb edir. Bankların vaxtında düzgün kredit siyasəti aparmaması indi həm onların özünü, həm müştəriləri, həm də maşın satışı ilə məşğul olan şirkətləri çətin vəziyyətə salıb. Kreditləşmə ilə bağlı tətbiq olunan məhdudiyyətdən sonra avtomobil bazarı sözün əsl mənasında çökür. Hazırda bazarda nə baş verir və böhrandan çıxış yolu nədir? Əməkdaşımız bunu araşdırıb. Bankların avtomobil kreditinin dayandırması maşın bazarını böhrən vəziyyətinə salıb. Şəhərin ən iri satış mərkəzində apardığımız müşahidələr problemin nə qədər ciddi olduğunu göstərdi. Vəziyyət belədir, nol dərəcəsində satış qətiyyən yoxdur, təmiz ağır dayandırılıb. Yeni avtomobillərin alan müştərilərin 95% banklarla olduğuna görə hal-hazırda ki, yəni vəziyyət biraz ağırdır. Yəni, satış ardasa 5% azalıbmışdır. Banklar maşınlara pul vermədiklərinə görə, yəni maşına bazara demək olar ki, alıcı gəlmir. Əvvəllər 15-20 nəfər gəlirsə, indi demək olar ki, 1 nəfər, 2 nəfərdir gəlmir. Bu dəqiqə gətsəz bazarı, alıcı tapa bilməyəcəksiniz. Yəni, neçə həftələrdir ki, bazara alıcı gəlmir. Doğrudan da suallarımızı vermək üçün alıcı tapa bilmədik. Olanlar isə sadəcə maşınlara baxmaqla kifayətlənirdilər. Analitiklər isə proqnozlaşdırırlar ki, əgər yaxın zamanlarda avtokreditlərin verilməsi bərpa olunmasa, bu proses maşın satışı ilə məşğul olan iri şirkətlərin tam müflis olması ilə nəticələnəcək. Yalnız xırda avtomobil biznesi bu vəziyyətdən zərərsiz çıxa bilər. Çünki əsasən, kiçik avtosalonlarda ucuz və işlənmiş maşınlar satılır ki, insanlar böhran vəziyyətində məhz belə avtomobillərə maraq göstərir. Ekspert Vüqar Bayramov deyir ki, avtokreditlərin dayandırılması ilə banklar vətəndaşlara verdikləri qaytarılmayan pullarını xilas etmək istəyirdilər. Amma bu tədbirlə onlar özləri üçün daha böyük problemlər yaradıblar. Avtomobil kreditlərinin verilməməsi maşın sığortalasının maşınların sığortalanmasının kəskin aşağı düşməsini gətirir çağırır ki, təbii ki, sığorta şirkəti də avtomobil krediti verilməməsindən ziyan çəkən tərəflərdən biridir. Bugün satılan avtomobillərin 80%-i bütövlükdə sığortalanan avtomobillərin 80% kreditinə satılan avtomobillərdir. Eyni zamanda kommersiya banklarından kredit portfeli azalır. Avtokreditlərin verilməsinin yerinə lizing mexanizminin tətbiq olunması isə özünü doğrultmayıb. Çünki lizingdə faizlərin çox olması və çoxsaylı tələblərin qoyulması satışları mümkünsüz edir. Bəzi ekspertlər hesab edirlər ki, avtokreditlərin dayandırılması ilə hökumət həm də benzinə olan tələbatı tənzimləmək istəyir. Çünki hazırda istehsal yanacaq olan tələbatı ödəyə bilmir. Hər halda proqnozlar göstərir ki, əgər yaxın vaxtlarda banklar və hökumət yeni bir addım atmasa, maşın biznesi məhv ola bilər. Problemin həlli kimi bankların avtomobil kreditini bərpa etməsini göstərirlər. Amma bu zaman müştərinin ödəniş qabiliyyəti daha dəqiq öyrənilməli, məsuliyyətli və imkanlı müştərilərə kredit verilməlidir. Uzun müddətdir gündəmdə olan gəlir bəyanaməsi ilə bağlı yeni xəbər var. İndiyədək ekspertlərin və millət vəkillərinin irəli sürdüyü bir təklifə hökumətdən dəstək gəlib. Vergilər naziri Fazil Məmmədov amnistiyanın vacibliyindən danışıb. Bəs amnistiya nə deməkdir və həmin addımın effekti necə ola bilər? Vergilər naziri maliyyə amnistiyası olmadan gəlir bəyannamələrinin tətbiqini mümkünsüz sayır. Onun fikrincə, gəlir bəyannaməsinin tətbiqi uzun müddət tələb edən bir işdir. Amma maliyyə amnistiyası olsa və qərar verilsə, prosesi bir gündə də reallaşdırmaq mümkündür.
Keçmiş Sovetlər Birliyindən qalmış dövlətdir. Bizim ona görə də istər əmlaklar olsun, istər digər vəsaitlər olsun, bu cür məsələlərin legallaşdırılması üçün müvafiq amnistiya sisteminə keçmək lazımdır. Ondan sonra digər prosedur və texniki məsələlər həll olunmalıdır. Hansısa bir zaman bu qərarın qəbul olunacağı deyilir. Eyni zamanda bizim hazırlıq səviyyəmizdən asılı bu qərar qəbul olunması üçün hazırlıq işləri gedir. Əslində, indiyə qədər bir çox ekspertlər və millət vəkilləri bu ideyanı irəli sürmüşdülər. Fazil Məmmədovun bu açıqlaması isə artıq hökumətin də bu təklifə müsbət yanaşdığını göstərdi. Maliyyə amnistiyası vətəndaşların əllərində olan əmlakın, vəsaitin bir sözlə, indiyə qədər malik olduqları sərvətin mənşəyinin soruşulmamasıdır. Yəni, dövlət gəlir bəyannaməsini tətbiq etdiyi gündən sonra qazanılan pulların hesabatını istəməlidir. Mütəxəssislər hesab edir ki, gəlir deklarasiyası və maliyyə amnistiyası bir qədər fərqli tədbirlərdir. Maliyyə amnistiyası bütün vətəndaşlara, eləcə də özəl sektora şamil olunursa, gəlir deklarasiyası yalnız vəzifəli şəxslərdən tələb edilir. Amma bir çox ölkələrdə, məsələn Qazaxıstanda, bu iki proses paralel aparılıb və müsbət nəticə verib. Bunun bəlli bir dövrdən sonra adətən 3-5 illik bir dövr ərzində ölkə iqtisadiyyatına pozitiv effektləri var. Yəni, həm ölkədən kənarda saxlanılan vəsaitlərin tədricən ölkəyə gəlməsi, həm bunun dolayısıyla bu istiqamətdə hətta sərmayə qoyuluşlarına verilən icazələrlə bu kimi effekti ola bilər. Əslində, Azərbaycanda gəlir bəyannaməsinin tətbiqi üçün bütün hüquqi əsaslar var. Hələ 2005-ci ilin avqustunda vəzifəli şəxslər tərəfindən maliyyə xarakterli məlumatların təqdim edilməsi haqqında fərman qüvvəyə minib. Bu sənədə görə vəzifəli şəxslərdən təqdim olunacaq məlumatlar korrupsiyaya qarşı mübarizə üzrə komissiyada araşdırılmalı idi. Amma bu sənəd işləmədi, çünki həmin bəyannamənin formasını hazırlamalı olan Nazirlər Kabineti bunu hələ də etməyib. Bir ölkədə məmurların öz gəlirini bəyan etməsi həm vətəndaşın dövlətə inamını artırır, həm də dövlətin beynəlxalq nüfuzunu yüksəldir. Ən əsası isə bu, dövlətin şəffaflığının göstəricisi sayılır. Bir sıra dövlət qurumları ölkədə avtomobillərin sayının tənzimlənməsinə ehtiyac olduğunu deyirlər. Bu isə benzinə olan tələbatın artması ilə izah olunur. Amma ekspertlər ixtisara salına biləcək nəqliyyat vasitələri içərisində dövlət qurumlarına məxsus xidməti avtomobillərində olmasını vacib sayır. Üstəlik, xidməti avtomobillərin yalnız xidmət üçün istifadəsi şübhə doğurur. Bir sıra ekspertlər hesab edir ki, ölkəmizdə benzinə olan tələbatın kəskin artması yalnız əhalinin istifadəsində olan nəqliyyat vasitələrinin sayının çoxalması ilə deyil, həmçinin dövlət qurumlarının balansında olan xidməti maşınların sayı ilə bağlıdır. İqtisadçı Qubad İbadoğlunun sözlərinə görə son dövrlər büdcədə maliyyələşən qurumların balansındakı avtomobillərin sayı xeyli artıb. Bu isə əlavə yanacağın sərf olunması deməkdir. Bizim indi avtomobil istifadəçiləri yalnız şəxsi istifadəçilər deyil. Dövlət orqanlarının özlərinin həm avtomobillərin sayı, həm də ki avtomobillərinin mühərrikinin gücü kifayət qədər yüksək olanlardır. Yəni, hökumət bu barədə düşünməlidir. Qubad İbadoğlunun fikrincə, həm büdcədən artıq xərclərə qənaət etmək, ən əsası benzinin sərfini azaltmaq üçün xidməti avtomobillərin sayını azaltmaq lazımdır. Sonuncu dəfə xidməti avtomobillərin sayı ilə bağlı 2011-ci ildə Nazirlər Kabinetinin qərarı olub. Bu qərara görə dövlət qurumlarının xidməti maşınlarının sayına limit qoyulub. Ən çox balansında maşın olan Vergilər və Maliyyə Nazirlikləridir. Hər əsrinə 83 avtomobil. Amma qeyri-rəsmi məlumatlar bu rəqəmin 4000-ə çatdığını göstərir. Üstəlik, dövlət qulluqçuları xidməti maşınlardan şəxsi məqsədlər üçün də istifadə edirlər. Deməli, benzin sərfiyyatı daha çoxdur. Baxmayaraq ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən xidməti avtomobillərə ay ərzində limit qoyulub. Bu limitə əsasən aylıq yürüş məsafəsi minik avtomobilləri üçün 2000 km təyin edilib. Əgər ay ərzində xidməti maşın bu limiti keçirsə, demək şəxsi məqsədlər üçün istifadə edilib. Azərbaycandan fərqli olaraq qonşu ölkələrdə buna nəzarət edən qurum da var. Azərbaycana yaxın olan postsovet ölkələrinin əksəriyyəti xüsusilə də Rusiyada, Pribaltika ölkələrində bu və ya digər saatda həmin xidməti maşının hansı marşrutu olması, nə məqsədlə həmin marşrutu olması, maşında kimin olması, hansı təyinat ünvanına yollanması ilə bağlı konkret olaraq informasiya toplanır. Ölkələrdə hesab olunur ki, xidməti maşından şəxsi məqsədlə istifadə dövlət büdcəsindən pul oğurlamağa bərabərdir. Bu pul isə hər bir vətəndaşın ödədiyi vergidir. Deməli, oğurlanan hər birimizin puludur. Həftənin bir mühüm xəbəri də şəhərdəki kütləvi söküntü ilə bağlı oldu. Hələ Sovet dövründən söküləcəyi deyilən şəhərin Sovetsk adlanan hissəsinin sakinləri evləri ilə vidalaşmalı olacaqlar. Bəli, Sovetsk nəhayət ki, sökülür. Əhaliyə təklif olunan kompensasiya isə hər zamanki kimi narazılıq yaradıb. Tünzalə Rafiq qızının reportajı.
Ey, bürüzdən sökürlər. Güya burada təzə binalar olacaq. Bizim məhəllədən heç əsər qalmayıb ki. O lütfünü görürsən, bilirsən burada nələr eləyib? Bakının planlaşdırılmasının tarixi hələ 19-cu əsrə təsadüf edir. 1810-1822-ci illərdə ilk dəfə olaraq içəri şəhərin baş planı işlənib hazırlandı. Bundan 30 il sonra isə qalanın divarları xaricində Sovetski Kubinka Papanin adı ilə tanıdığımız ərazilər yarandı. Daha sonralar paytaxtın bir neçə dəfə baş planı hazırlandı. Əhalisinin sayı çoxalmaqla yanaşı, həm də yeni tikililərin sayı da artdı. Bakının sonuncu 1986-cı ildə hazırlanan şəhər salma sənədində isə Sovetski və onun ətrafındakı bu ərazilərin sökülməsi nəzərdə tutulsa da, bunu reallaşdırmaq 30 ildən çox vaxt aldı. Ağ-qara filmlərin çəkildiyi bu küçələri indi elə filmlərdə görəcəksiniz. Çünki Sovetskidə artıq küçələr sökülməyə başlayıb, əhali bu ərazidən köçürülür. Başlanan layihəyə əsasən söküntü 5 mərhələdə aparılacaq. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abutalıbovun bu gördüyünüz 501 saylı sərəncamına əsasən birinci mərhələdə Yasaman rayon ərazisində 10 mindən çox ev söküləcək. Bu ərazidəki evlərin siyahıya alınmasına artıq başlanıb. Öncə Akademik Milli Dram Teatrının arxasında metronun Elmlər Akademiyası stansiyasının yaxınlığına Hüseyin Cavid Parkına qədər olan ərazinin söküləcəyi nəzərdə tutulub. Sökülən tikintilərin yerində isə yaşıllıq zolağı sanılacaq. Vətəndaşlara müraciətlər edilib ki, evlərinin sənədlərini yerli mənzil istismar sahələrinə təqdim etsinlər. Amma bu ərazidə söküntü işlərini aparmaq elə də asan olmayacaq. Məsələn, ərazidəki tikintilərin hər kvadrat metrinə görə dövlət sakinlərə 1500 manat təklif etdiyi halda onlar 4-5 min deyib dayanıblar. İndi bizə verilən bu 1500 manatla biz nə edəcəyik? Mən onlara sual verəndə mənə dedilər ki, masazırdan ev alın. Nəyə görə? Gözümü açmışam bu məhəllədə, bu şəhərdə yaşamışam mərkəzdə. Mən indi gedim, harada yaşayayım? Kətdə yaşaya bilərəm, yox. Əkən, biçən, baxdım da deyil, 70 yaşım var. Hər halda burada yaşayan adam heç kəs narazı deyil köçməyə. Amma biz bilmək istəyirik ki, biz buradan köçəndə bizə verilən o pulla haradasa heç olmasa bu yaşadığımız yer qədər yerimiz olacaqmı, külfətimizi orada saxlayaq. Bizə o maraqlandırır. Yasaman rayon icra hakimiyyətində Maliyyə Nazirliyi, Yol Servis İdarəsi və Yasaman rayon icra hakimiyyəti birgə işçi qrup yaradıb. İşçi qrup vətəndaşlarla fərdi qaydada söhbətlər aparır ki, verilən kompensasiyaları müqavilə şəklində sənədləşdirsinlər. Sırf sənədlərlə olan sahələrin köçürülməsi yox, o cümlədən vaxta qədər onların istifadə etdikləri, onların kommunal xidmətlərinin qiymətlərini ödədiyi bütün faktiki sahələrin, yəni pullarının, kompensasiyalarının ödənilməsi nəzərdə tutulur. Son hesabatda yenə də yəni ora tətbiq olunan qiymət yazılır və vətəndaş, sakin o qiymətlə razılaşdırdığı təqdirdə ona imza atır və bunun nəticəsi olaraq biz artıq köçürməni həyata keçirir. Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisi Cavanşir Yusifo bildirdi ki, fevralın 11-dən başlayaraq razılaşmalı imzalayan şəxslərin bank hesablarına pullar köçürülməyə başlayacaq. Ümumiyyətlə, bu proses üçün dövlət büdcəsindən 10 milyon manatlarla vəsait ayrılacaq. Amma saxtakarlığa yol verilməsin deyə Maliyyə Nazirliyinin mütəxəssisləri özləri də ölçülmüş ərazilərə baxış keçirəcəklər. Şərtlərə görə kompensasiyaya razı olanlar üçün köçürülmələrinə yardım məqsədi ilə əlavə 1000 manat pul və 2 ay vaxt veriləcək. Narazılar isə hüquqları çərçivəsində məhkəməyə müraciət edə bilərlər. Sənədləşdirmə işləri bu ayın sonuna qədər başa çatdırılacaq və martdan söküntü prosesinə start veriləcək. Belə bu biznesmenin sonuncu reportajı idi. Həftə boyu ən mühüm iqtisadi xəbərləri hesab vaxtı verilişindən almağı unutmayın. Sağ olun, salamat qalın.